tarixim məlumat edir. Məşqdən sonra şübhələn dairəndir. Tarixim məlumat edir. 12-yə nə qədər məlumat edir? Sağ olun, niyə hesablı gündürünüz? 13-dən qədər. Saat 12-yə yox, tamam o qədər. Dayı, maraqlama yox, məntəqədə siz sədir, siz nə qədər verirlər? Məlum, sənə hansı qalara gedir? O biri məntəqəyə, o biri məntəqəyə gedir. Səhv gəlir. Bəs sənəsin? Kameranın qabağını tutursun. Mən işimim daxil eləmir, mən işim çox yaxşı. Biləm, harada dayanmaq lazımdır deyəm. Mən sizdən soruşuram, saat 12 üçün MSK-ya nə qədər məlumat vermişsiniz? Niyə cavab vermirsiniz? Mən mətbuat nümayəndəsiyim və mən sizə vəsiqəmi göstərirəm. Zəhmət olmasa, mənim sualıma cavab verin. Məzəri Pənahova açıqlar ki, bütün müstəqil mətbuat üçün açıqdır seçkilər. Niyə məlumat vermirsiniz? Dairəyə məlumat verir, mən təqədə soruşmaq istəyirəm. Müşahidəçilər qeyd edirdi. Müşahidəçilər nə qədər qeyd eləmişsiniz, bax, hazır ki, vaxta qədər? 76. Cəmi 76 nəfər qeyd eləmişsiniz. Siz? Saat 12-ə qədər 76 nəfər qeyd edəmiş. Əli babam, xoş gördük sizə. Kanal 13-dən Fərid İmrandır sizdən soruşuram. Sizin demə, məntəqənin işlərinə mən soruşuram. Mənə məlumat verir, sizə məlumat verməyəcək. Sizin qeydən keçməsinə ehtiyac yoxdur. Amırsız məntəqədə nə qədər seçici olub? Siz namizədsiniz, yoxsa müşahidəsiz mövzu aparmaq istəmişsiniz, yəni namizədsiz aparmaq istəmişsiniz. Siz ümumiyyətlə, nə danışdığınızı bilirsiniz, yoxsa yenə özünüzü bu 21 gün ərzində ərkən müşahidəsiz aparacaqsınız? Mən namizədə... Namizəd seçki günü müşahidəsidir. Mən qeyd almışam. Mən bunu qoyacağım. Mən soruşuram, neçə nəfər MSK-ya məlumat vermişsiniz? 5746 nəfər, bu da ona qədər seçici saxtı biliyorum. Məlumatda mərkəz seçki kəndisi. Mərkəz, mən namizəd olaraq mərkəzdən soruşuram, mənim ixtiyarımdır. Mənim ixtiyarımdır. Sizin haqqınızda olsa, Travr Məhkəməsə şikayət verilib, udmuşum onu. Yaxşı eləmişsiniz. Şikayət verilmənə əhəmiyyət yoxdur. Görüşməyə gəlmiş bura, siz bu səsimizi qoyacaq. Sizə 20 gün, 25 gün veriyordu. Siz kinoteatra çıxış elədiniz, hər yerdə. Bura kinoteatr deyil. Bura sizin bəndələrdir. Bura sevgi məcəlləsidir. Bura da sizin şəxsi otağınızdır. DSK sədri olaraq borcu, məntəqə sədri olaraq onun da borcu, məcəllə uyğun davranmaqdır. Sənin kefindən iş olmaz. Əli abi, niyə məlum sizin məntəqənizin işçiləri? Sevgi məntəqəsi pozdur. Namizədin müşahidəçisi. Burada yenə saxtakarlıq olmasın. Yəni bax, bu adam haqqında Avro Məhkəməsi 2 dəfə qərar verib. Normalda bu DSK sədri, bu məntiqə sədri ləğv edilməlidir. Yəni bunlar təzədən DSK sədri ola bilməz. Kim bunu bilir? Siz bax, buna görə cərimələnir. Buna görə. Və gəlir, ak tərtibini. Nədir ak? Müşahidəsi. Tərtib olmazlar. Tərtib olmazlar. Hər şey tərtib. Atmırsınız ki, namizəd saxtakarsınız və bu dairə bu insan haqqı məhkəməsi saxtakar qərar verir. Və sizin səlahiyyətiniz. Mən bir daha sual vermək istəyirəm. Buyurun, məlumat verin. Siz namizədən ki, görsün vəziyyətlə tanış olsa. Yazmısınız, konkret olaraq cavab verin. Konkret olaraq sizə cavab verirəm ki, sizin namizəd bugün günə mən namizədim deyirəm, mən mətbuatam. Siz mətbuat da olsa, bugün namizədi tərəfin güdən bir insan. Heç bir tərəfin tutmaq. Mən sizin məntəqənizin işçilərinizdən soracağım ki, nə qədər seçici olub da. Provokasiya sizin işçilərini seçək. Mənim sualıma cavab verin. Mən sizə tələb edirəm, mənim sualıma cavab verin. Mənim sualıma cavab verin, tələb edirəm sizdən. Mən tələb edirəm sizdən. Ölkə başçısı deyir ki, jurnalistlər mənim dostumdur. Nənəmək istəyir, ölkə başçısına qarşı çıxmaq istəyirsiniz. Məlumatı istəyin, mərkəz seçici. Mən məlumat soruşum sizin məntəqənizin üzvlərinizdən. Mən sizə tələb edirəm, məlumat verin. Müşahidəçilər varsa, müşahidələr də istəyənlər varsa, seçki pozulması ilə bağlı. Mən sizdən tələb edirəm, məlumat verin. Mən sizdən tələb edirəm. Mən sizdən tələb edirəm. Zəhmət olmasa, namizədə
yaratmırsınız. Siz namizədin tərəfini saxladı. Namizədin heç bir tərəf saxlama. Müşahidə tərəf saxlama varmı burada? Müstəqil müşahidə xahiş edirəm. Müstəqil müşahidə məlumat versin xahiş edirəm. Varmı? Necə? Hansı gedişə mane olur? Zəhmət olmasa. Mən sizin DSK-nın sədrindən soruşuram. Siz zəhmət olmasa özünüzü təqdim edin birincə. Zəhmət olmasa özünüzü təqdim edin. Seçinki hansı maneçiliklər edirik zəhmət olmasa? Səbəb nə idi səs-küy salmağa? Bilmirəm. Səbəb necə yaranır səs-küy? Necə yaranır səs-küy? Siz ümumiyyətlə bu gün müşahidəçi olaraq nə etmişsiniz? Qeydiyyat aparmışsınız mı? Apardım. Nə qədər seçici gəlibdi saat 12-yə qədər? Biz ona ehtiyac yoxdur. Necə yana ehtiyac yoxdur? Siz Bütün məntiqə sədrlərin deyir ki, videoya 30 nəfər, 40 nəfər gəlir. Tərtib olunacaqdır. Aksi təqdim. Elə aktivləm sən edirsən elə. Eləcək. Orda olacaq. Çıxa bilməyəcək. Bütün şəkil, bütün dairəyə vurulacaq. Övladın sənə baxıb utanacaq. Bunu bil. Baş edirəm. Sənə baxıb görüb utanacaq. Bununla mən sizə təqdir etdirdim. Elə, nə edirsən elə. Saxtakarlıq eləmə. Avropa İnsan Hüquqları Məhkəməsi sizin haqqınızda qərar verir. Saxtakar olacaqlar qərar verir. Namizəd kimdə təqdim edir? Və bütün məntəqə, bütün dairəsə saxtakar tanıyır. Namizəd kimdə? Ayıb olsun, 70 yaşım var. Özümə qanım. Aparaq bilmirsiniz, elə üstəyələ bölcə gələcəm bu məntəqəyə. İstəsən, gələcəksin. İstəsən, istəməsən də döyüşəcəm. Aracam budur, olmayacaq. Əvvəlki siyasət getdi. Usta bəy, nə baş verir? Dairə seçki komissiyası 5746 nəfər verib ki, güya bu dairədə seçki aktivliyi var. Bizə də məlumat var ki, öz məntəqə sədrləri göstərib ki, saat 10-a qədər, 12-yə qədər 40 nəfər, 60 nəfər, 70 nəfər hər məntəqədə seçici olur. Toplam təxminən bu da 1300 seçici dairədə gəlib səs verir. Saat 11-ə, 12-yə qədər olan məlumata görə. Bu dairə seç komissiyasının 5746 nəfəri o aktivliyi qutuda göstərməlidir. Ona görə xüsusi karşı rüsurları qurublar ki, və burada müşahidəçilər təzyiq edirlər. Bu da 30 yaxın müşahidəçi var. Bunun 70% öz adamlarıdır və istədiyi aktı tərtib edirlər. Və biz də öz hüquqlarımızdan istifadə edərək məntəqələrə gəlirik səsimizi qorumağa. Nə baş verir? Dairə seç komissiyası mənlə bərabər məntəqələri gəzir və əleyhimə akt tərtib edir. Əvvəlki siyasət davam edir.